Hazırda ölkə ərazisində güclü küləkli hava şəraiti müşahidə olunur və əsən güclü küləyin dekabrın 25-nə də devam edəcəyi proqnozlaşdırılır. Fövqəladə Hallar Nazirliyinin APA-ya verilən məlumata görə, belə hava şəraitinin həyatı və sağlamlıq üçün yarada biləcəyi mümkün təhlükələri nəzərə alaraq, Fövqəladə Hallar Nazirliyi vətəndaşları müvafiq təhlükəsizlik qaydalarına riayət etməyə çağırıb. Belə ki, güclü külək zamanı yüngül konstruksiyalı və müvəqqəti tikililərdən, bina və reklam lövhələrindən uzaq durmaq, elektrik dirəyi və naqillər hündür ağacların altında dayanmamaq tövsiyə olunur. Bundan əlavə güclü küləyin baş verən yanğınların söndürülməsi ilə əlaqədar yaratdığı çətinlikləri nəzərə alaraq, küləkli hava şəraitində yanğın təhlükəsizliyi qaydalarına xüsusi ciddi riayət edilməlidir. Unutmayın, qaydalara bicanəli həyatınıza təhlükədir. Təhlükə zamanı 112-yə zəng edin.